Prezident İlham Əliyev qadın əməyinin qadağan olunduğu peşələrin sayının azaldılmasına dair əmək məcəlləsinə dəyişiklikləri təsdiqləyib. Dəyişikliklə qadağan edilən peşə, vəzifə və iş yerləri bütün qadınlara deyil, yalnız hamilə və ya bir yaşına dək uşağı olan qadınlara tətbiq ediləcək. Bununla da əməyi qadağan olunan 674 peşə, vəzifə və iş yeri azaldılaraq 204 müəyyən olunacaq.